Mən Rahim Bilgan Ixtiyar Bey, Data Oxu Mərkəzində Web Dəsturlar Jurnalistində oxuyuram. Mən bu sahanın tələşmənin səbəbi, bu saha üzrünəm qızqaman, əvvələm dəsturlar işlərdə işləyəmə, ləkin mən Excel fayllarda kompüter üçün dəstur yaratqaman, ləkin hazır web dəsturlar işi, web yönalışı bu işə gittik mənə. Boş vaxtlarımda nüşür, kompüterlarda kod yazıb, web dəsturlar, nüşür, web də yazqanlarımızı təkrarlaq oturamam. Həmçilikim, işu edəm, praktik et durmadan müzakirə bir aya yaddan çıxadan mənəsə. Yaş vaxtında həmə hər xil nəsəni arzu etədi. Üzünəm 12. aprildə kosmonavt günündə doğulamı. Yaş vaxtımda şu nəsəni arzu etkən mən üzünəm kosmonavt boyusu. Hazır yönəliş, mənə məstəb olur. Mən hazır işu web dəsturlar yönəlişində təyəlləndim. Gelecekten okşaya girip ondan ki 3 saha boyunca işleş. Ben şu Google kampanyasında işleş arzu kılamam. Hayatımda ben motivasyonu eden şahs. Ben de düğümdekiler her daim kıl bilmeden işiniz yok de baytadılar. Ben şundan motivasyonu alamam. Ben de şu yarım telle yolunda hiç seçen kayıtmasılır.